Mehman Musayevə və onu 32 il həsrətlə gözləyən nişanlısı Sevda Əliyevaya ithaf edirəm. Ağlama Sevdam. Poemadan prolog hissəsi. Həsrətin sonu. Alo. Bəli. Sevda xanımdır. Bəli. Sevda xanım Səməddir, Mehmanın qardaşı. Bəli, eşidirəm Səməd müəllim. Sənə xəbərim var. Möhkəm ol biraz. Yəqin yadındadır o dəhşətli yaz. Axtarış gedirdi neçə zamandır. 3 cəsəd tapıblar. Biri Mehmandır. Yox. Bu düz deyil, bu ola bilməz. Məni tənha qoyub o ölə bilməz. Deyib qayıdacaq. Yəqin yalandır. Onu gözləyirəm, Allah amandır. Başına fırlandı dünya elə bil. Sevda düşündü ki, həyatı bitdi. Biraz toparlandı, gəldi özünə. Yol çəkdi, gözləri yollarda itdi. Yığıldı yanına qohum, əqraba. Sevdanın ağlından min xəyal keçdi. Dağlarda son görüş, son vida idi. Tərəddüd etmədən yolunu seçdi. Yollara çıxdı o, tək tənha, yalqız, qəlbində sevgisi saf məhəbbəti. Dünyanı heyrətə gətirmiş bu qız, illərlə yaşamış acı həsrəti. Bütün yol boyunca ağladı Sevda, baxmadı sözünə qəmli gözləri, xəyallar apardı onu uzağa, Sevda xatırladı o son sözləri. Bir toy vurduracam taxta başında, toyların içində birinci olsun. Siləcəm üzündən qəmi, kədəri, bu toy ömrümüzün sevinci olsun. Xəyaldan ayrıldı bizim sevdamız, artıq yetişmişdi dağlar qoynuna, şərəfli bir adı daşıyacaqdı, ağır yük düşmüşdü onun boynuna. Böyük bir izdiham vardı dağlarda, dağlar baş əyirdi vətən oğluna, ən çətin günündə dadına çatan, dərdinə, sərinə yetən oğluna, dağlar baş əyirdi vətən oğluna. Böyük bir izdiham vardı dağlarda, torpaq igidinə qucaq açırdı, bayraq yelləndikcə dağlar qoynunda, günəş qürurlanıb, işıq saçırdı. Böyük bir izdiham vardı dağlarda, vətən oğul deyir, qürur duyurdu, sevdanın vəfası, saf eşqi ilə, şəhidim tabutda rahat uyurdu. Böyük bir izdiham vardı dağlarda, nəhayət sevdamız kama yetmişdi, həsrətə son deyib, qovuşsa da o, heyif ki dastanı nakam bitmişdi. Heyif ki dastanı nakam bitmişdi.